Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Bir güzel kardeşimiz böyle bir sual yazıp ve deyir ki, ben deyir her defa ferz namazlarını bitirdikten sonra ve ferzden sonra olan bütün zikirler edenden sonra secdeye gidip ve secdede dua edirəm ve dünya ve ahiretin için Allah'tan istediğimi istəyirəm. Ve dəlil de bunu götürmüşəm ki, mən Quran-ı Kerimdə oxumuşam ki, Allah Subhanahu taala buyurur ki, qulum Rəbbinə ən yaxın olan vaxtı səcdədədir və orada duanızı artırın. Və mən də bu cürdə edirəm. Və bir dəfə bir qardaş mənim bu əməlimi gördü və mənə dedi ki, sənin bu elədiyin əməl bidətdir. Mən indi sual verirəm ki, bu əməl bidətdir ya sünnədir, yoxsa eləmək icazəlidir? Əvvəla qardaşım, əlbəttə ki, bizə çox xoşdur ki, qardaşlar bilmədiyi və yaxud da ki, çətinliklə qaldıqları bir məsələ barədə dərhal soruşmağa çalışırlar, haqqı ortaya çıxmasını istəyirlər və dəlilə əsaslanıb, dəlillə getmək istəyirlər və bu baxımdan da əhlüsünlə digər məzhəblərdən, yəni İslama nisbət olunan məzhəb və firqələrdən buna görə yəni seçilir. Çünki sələfin ən birinci şüarı, ən birinci alaməti məhz onun dəlilə ittiba eləməsidir. Ona görə bizim üçün xoşdur ki, qardaşlar öz nəfslərinə uyğun deyil, məhz dəlilə uyğun olaraq hərəkət eləmək istəyirlər və yaxud da ki, həmən ibadətin dəlilə uyğun olaraq həyata keçirmək istəyirlər. Əvvəla qardaşım, bəli, düzdür, Quran-ı Kərimdə ayə var. Allah Subhanahu taala buyurur ki, qulun Rəbbinə ən yaxın olan yeri onun səcdə halındadır və duanızı artırın. Və bu ayə aydın məsələdir ki, Muhammed sallallahu aleyhi və səlləmə nazil olub və Muhammed sallallahu aleyhi və səlləm bu ayəni öz həyatında yaşayıb və öz sahabələrinə göstərib, öyrədib, bildirib və sahabələr də tabinlərə və bugünə kimi də əlhəmdüllə bizə gəlib çatıb. Və ancaq ayədə açıq-aşkar namazdan qeyri səcdə gedilib dua eləməsinə heç bir dövrümüzdə sələf alimləri bunu bu cür təbliğ eləməyiblər. Və çünki bu barədə Muhammed sallallahu aleyhi və səlləmlə nə onun sahabilərindən, nə də tabinlərdən, atbaya tabinlərdən bu cür rivayət gəlməyib ki, onlar namazdan əlavə səcdə edib və namazdan əlavə səcdə dua eləsinlər. Bu gəlməyib. Onlar bu səcdə sözünü elə namazın içindəki səcdələrə şamil ediblər və bacaran qədər də səcdələrində dualarını artırıblar. Səcdələrində dualarını artırıblar. Və bu səcdə kəlməsini xalis olaraq onlar namazın içindəki səcdəyi şamil ediblər və bu baxımdan da bu barədə bir dənə də olsun Muhammed sallallahu aleyhi ve sellem nə Muhammed sallallahu aleyhi ve sellemlə nə də onun sahabilərinə bir dəlil varid olmayıb. Ona görə bunu əlbəttə ki alimlərimiz yəni bidət sayırlar. Çünki bu əməlin əsası sünnədə yoxdur. Əməlin əsası sünnədə yoxdur və bu əməli bu cür Muhammed sallallahu aleyhi ve sellem etməyib, eləməyib və heç kimə də bu cür eləməsini əmr eləməyib. Yalnız İbn Teymiyyə Rahmanlardan bu barədə bir şey nəql olub ki, İbn Teymiyyə Rahmanlar düzdür, İbn Teymiyyə Rahmanlar qeyd edir ki, mən Quranda və yaxud da ki, şəriətdən hər hansı bir məsələni oxuyub dərk eləməyəndə, yəni anlamayanda, fəhm eləməyəndə deyir, gedərdim səhralığa və düzdür, orada İbn Teymiyyədə səcdə gəlməyib. İbn Teymiyyə deyir ki, bir ayəni və yaxud da bir hədisi başa düşməyəndə gedərdim səhralığa və üzümü torpağın üzünə qoyub Allah Subhanahu-taladan dua edib istəyərdim. Yəni, burada İbn Teymiyyə Rahmanullah üzümü yerə qoyub istəyərdim gəlib. Və bu da müasir alimlərdən bir çoxlar deyir ki, bu İbn Teymiyyədən yəni varid olmağı tam ispatlanmayıb. Hətta belə desək, sabit olsa da belə, orada səcdə gəlmir. Orada İbn Teymiyyə Rahmanullah üzümü yerə qoyub istəyərdim, yəni gəlib. Və onun isə nə dərəcədə
sünnə uyğun olmaması isə aydın məsələdir ki, bu sualı müasir alimlərimizə yönəltməliyik və İbn Teymiyyənin bu əməlinin nə dərəcədə səhih olub-olmamasını və ya da ki, şəriətə uyğun olub-olmamasını məhz həmən alimlərimizdən eşitmək bizim üçün daha xoş olardı. Amma qardaşın sualına gəlincə isə alnı yəni səcdə halında yerə qoyub namazdan sonra dua eləyib istəmək, bax bu qeyd etdiyimiz kimi sünnədə varid olmayıb və sünnədə varid olmadığına görə də bu yenilikdir və hər bir yenilik də zəlalət və hər bir zəlalət də yəni oddadır.